Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Mexanik rəqslər və dalğalar adlı bölmədə Riyazi rəqqas adlı mövzuyla davam edirik. Olur ki, başlayaq birinci sualla. Riyazi rəqqasın rəqs amplitudunun vahidi hansıdır? Amplitud dediyimiz tarazlıq vəziyyətindən maksimum yer dəyişmədir. Yəni tutalım ki, əlimizdə bir riyazi rəqqas var və riyazi rəqqas tarazlıq vəziyyətindən, yəni buradakı düz dayandığı vəziyyətdən müəyyən qədər kənara çəkilib buraxılmışdır. Kənara çəkilib buraxıldığı, yəni bu maksimum tarazlıq vəziyyətindən, bu maksimum uzaqlığına biz yer dəyişmə adını veririk. Və bu yer dəyişmə amplituddur. Yəni bir uzunluq göstərgəsidir. Uzunluq olduğu üçün də vahidi metrdir. Yəni sualımızın cavabı C variantıdır. İpdən asılmış kürəciyin A nöqtəsinə çəkilib sərbəst buraxılandan sonrakı hərəkəti necə hərəkət adlanır deyir. Deməli, riyazi rəqqas tarazlıq vəziyyətindən müəyyən miqdarda kənara çəkildi və buraxıldı. Buraxıldıqdan sonra o təkrarlanan hərəkətlər icra eləyəcəkdir. Təkrarlanan hərəkətlərə isə biz rəqsi hərəkət adını verəcəyik. Yəni buradakı rəqqasın hərəkəti rəqsi hərəkət adlanacaq və sualımızın cavabı A variantı olacaqdır. Riyazi rəqqas 20 saniyədə 100 rəqs edirsə onun rəqs periodunu hesablayın. T bərabərdir kiçik T bölünsün N. Yəni zamanı rəqslərin sayına bölürük. Zaman 20 saniyədir, rəqslər sayı isə 100'dür. Və bunu böldükdə periyodun qiyməti 0,2 saniyə alınmalıdır. Rəqs periyodu 5 saniyə olan riyazi rəqqasın tezliyini hesablayın. Tezlik periyodun tərsidir. Nü bərabərdir 1 bölünsün T, bərabərdir 1 bölünsün 5, o da 0,2'dir. Yəni sualın cavabı B variantıdır. Rəqs tezliyi 10 Hz olan riyazi rəqqasın periyodunu hesablayın. Periyod tezliyin ters qiymətidir. Yəni T bərabərdir 1 bölünsün nüdür. 1 bölünsün 10, o da 0,1 saniyə olacaqdır. XM vurulsun kök altında J bölünsün L ifadəsi ilə hansı fizik kəmiyyə təyin olunur? Omega bərabərdir kök altında J bölünsün L'dir. Yəni biz burada J bölünsün L'in yerinə omega yaza bilərik. O zaman XM vurulsun omega alınacaq və həmən bu qiymət sürətin maksimal qiymətidir. Sualın cavabı Y variantıdır. J bölünsün 4π kvadratı nü kvadrat ifadəsi ilə hansı fizik kəmiyyət təyin olunur? J bölünsün 4π kvadratı nü kvadratı isə omeqanın kvadratıdır. Çünki omega bərabərdir 2π nüdür. 4π kvadratı nü kvadratı deyirsə, burada omeqanın kvadratı yazmalıyıq. Bərabərdir. İndi J bölünsün omega üçün bax burada J bölünsün kökdə J bölünsün el yazmışdım. İndi kvadratı olduğu üçün yazıram J bölünsün el. Yəni kök gedir buradan. Bərabərdir. J-lər getdi, geriyə qaldı L. Həmən L isə uzunluqdur və sualımızın cavabı C variantıdır. Riyazi rəqqas A kənar vəziyyətindən B tarazlıq vəziyyətinə 1 saniyəyə gəlir. Rəqs periodunu hesablayın. Buradan bura 1 saniyəyə gəlirsə, digər kənar vəziyyətə getmək üçün də 1 saniyə tələb olunacaq. Sonra buradan geri qayıdacaq yenə 1 saniyə. Buradan yenidən A nöqtəsinə gələcək yenə 1 saniyə. Deməli, ümumi 4 saniyə vaxt tələb olunacaq və periodun qiyməti 4 saniyədir. A nöqtəsindən başlayıb yenidən A nöqtəsinə gəlməsinə sərf olunan zaman period adlanır və nəticədə periodumuz 4 saniyə bərabərdir deyə bilərik. Riyazi rəqqasın rəqs tezliyi hansı ifadə ilə təyin olunur? Nü bərabərdir 1 bölünsün 2π kök altında J bölünsün L şəklində müəyyən olunacaq. Yəni sualımızın cavabı B variantı olacaqdır. 10-cu sualla davam edirik. Riyazi rəqqasın rəqs periodu hansı ifadə ilə təyin olunur? T bərabərdir 2π kök altında L bölünsün J. Yəni sualın cavabı B variantıdır. 1 bölünsün 2π kök altında J bölünsün L tezliyin ifadəsidir. Nü bərabərdir 1 bölünsün 2π kök altında J bölünsün L. Və sualımızın cavabı rəqsin tezliyi olacaqdır. Riyazi rəqqasın rəqs tezliyini təyin etmək üçün istifadə olunur. Nü bərabərdir 1 bölünsün 2π kök altında J bölünsün L. Burada rəqs tezliyini hesablamaq üçün J-ni və L-i bilmək lazımdır. J sərbəst düşmə təcilidir. Qiyməti 9'da %81'dir yer səthində.
Yəni J-nin qiyməti verilib. Verilibsə əgər o zaman L-in qiymətini biz bilməklə tezliyin qiymətini bilə bilərik. L uzunluqdur. Uzunluğu ölçən isə xəttkeşdir. Deməli bizə xəttkeş lazımdır. Riyazi rəqqasın rəqs periodunu təyin etmək üçün istifadə olunur. T bərabərdir 2 pi kök altında L bölünsün J. Yenə də biz burada L bilməliyik ki, periodu hesablaya bilək. Yəni uzunluq lazımdır. Uzunluğu ölçmək üçün də xəttkeşdən istifadə olunur. Hansı qrafik riyazi rəqqasın sərbəst rəqslərinin periodunun onun kütləsindən asılılığına uyğundur? T bərabərdir 2 pi kök altında L bölünsün J. Bu düsturdan istifadə edərək deyə bilərsiniz ki, riyazi rəqqasın rəqs periodu rəqqasın uzunluğundan asılıdır. Yükün kütləsindən asılı deyil. Yəni düsturun içərisində M yoxdur. M yoxdursa, o zaman period M-dən, yəni kütlədən asılı deyildir. Hansı qrafik riyazi rəqqasın sərbəst rəqslərinin periodunun onun uzunluğundan asılılığına uyğundur? T bərabərdir 2 pi kök altında L bölünsün J. Buradan görürsən ki, period uzunluğun kök altı ilə mütənasibdir. Kök altı asılılıq qrafikdə B variantında verilmişdir. 16-cı sualda devam edirik. Hansı qrafik riyazi rəqqasın rəqs periodunun zamandan asılılıq qrafikinə uyğundur? T bərabərdir 2 pi kök altında L bölünsün J. Periyot burada olan kəmiyyətlərdən, yəni sərbəst düşmə təcilindən və uzunluqdan asılıdır. Geriyə qalan zamandır, kütlədir və s. bunlardan asılı deyildir. Riyazi rəqqasın sərbəst rəqslərinin periyodunun rəqsin amplitudundan asılılığına uyğundur. T bərabərdir 2 pi kök altında L bölünsün J. Uzunluqdan və sərbəst düşmə təcilindən asılıdır. Geriyə qalan amplituddan asılı deyil və sualımızın cavabı D variantıdır. Rəqs tezliyi 4 Hz olan riyazi rəqqasın periodunu hesablayın. T bərabərdir 1 bölünsün nü, bərabərdir 1 bölünsün 4, o da 0,25 saniyə olacaqdır. Rəqs periodu 0,2 saniyə olan rəqqasın tezliyini hesablayın. Nü bərabərdir 1 bölünsün T, bərabərdir 1 bölünsün 0,2, o da 5 Hz olacaqdır. Riyazi rəqqas şaquli aşağı yönəlmiş A təcili ilə hərəkət etdikdə rəqsin periodu hansı ifadə ilə təyin olunur? Normalda düsturumuz T bərabərdir 2 pi kök altında L bölünsün J şəklindədir. Əgər aşağı sözünü görürsünüzsə, onda burada bir dənə çıxılsın yazmalısınız. Yəni J çıxılsın A olmalıdır və sualımızın cavabı D variantıdır deyə bilərik. Yuxarı doğru olsaydı J üstə gəlinsin A yaza bilərdik. Baxın burada riyazi rəqqas şaquli aşağı yönəlmiş A təcili ilə hərəkət etdikdə tezliyini soruşur. Nü bərabərdir 1 bölünsün 2 pi. Bu biri çox qəribə yazdığı. Deməli 1 bölünsün 2 pi kök altında J bölünsün L'dir. Aşağı yönəlmiş deyirsə o zaman burada bir dənə çıxılsın yazmalıyıq. Nəticədə sualımızın cavabı C variantı olmalıdır. 4 pi kvadratı N kvadratı L bölünsün T kvadratı ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? Deməli tezliyi bilirik ki nü bərabərdir N bölünsün T'dir. Kvadrata yüksəltsək, nü bərabərdir n kvadratı bölünsün t kvadratı olacaq. İndi burada n kvadratı bölünsün t kvadratını görürsən, o zaman 4 pi kvadratını yazıram. N kvadratı bölünsün t kvadratının yerine nü'nün kvadratı yazacağıq. Geriyə bir dənə l qalmış olur. Bərabərdir. İndi omega bərabərdir bildiyimiz kimi 2 pi nü'dür. Düzdür mü? İndi burada kvadratlar var. O zaman bu hissə omeganın kvadratına bərabərdir. Yazdım omeganın kvadratı. Vurulsun l. Bu da omeqanın kvadratı vurulsun L ifadəsi de sərbəst düşmə təcilini verəcək. Hardan bildik? Omega bərabərdir. Kök altında J bölünsün L'dir. Biz buradan kvadrata yüksəltsək, omeqanın kvadratı bərabərdir. J bölünsün L olar. Yəni buradaki kök gedər. Və burada omeqa kvadratı vurulsun L, həmən bu J-nin özünə bərabərdir. Və sualımızın cavabı sərbəst düşmə təcili olmalıdır. T kvadratı vurulsun J, bölünsün 4 pi kvadratı n kvadratı ifadəsiyle hansı fiziki kəmiyyət təyin olunur? Yenə de n kvadratı bölünsün T kvadratının yerine nü'nün kvadratı yazacaq. Sadəcə bu dəfə nü'nün kvadratı məxrəcdə olacaq. T kvadratı vurulsun. T kvadratı yazmayaq da. Çünki T kvadratı bölünsün n kvadratının yerine nü'nün kvadratını məxrəcdə yazacaq. Yuxarıda qaldı bir dənə J, aşağıda da qaldı 4 pi kvadratı. Bərabərdir. 4 pi kvadratı nü kvadratı bildiğimiz gibi omeganın kvadratıdır. Yukarıda da J var. Omega kvadratı bölünsün J. Buradan görməliyik ki elə bərabərdir. Daha doğrusu J bölünsün omega kvadratı elə bərabərdir. Yəni uzunluqdur. Riyazi rəqqasının uzunluğu və sualımızın cavabı A variantı olmalıdır.
Rəqs edən maddi nöqtənin potensial enerjisi hansı nöqtədə ən kiçikdir? Baxın, maddi nöqtənin potensial enerjisindən söhbət gedir. Burada 3 nöqtəsində olmalıdır. Nəyə görə? Çünki tarazlıq vəziyyətindən uzaqlaşdıqda, baxın, yerdən müəyyən uzaqlığı, yerdən müəyyən hündürlüyü var. Yəni burada tutalım ki, yerdən hündürlüyü azdır və yaxud da yerdən hündürlüyünü 0 olaraq qəbul ediriksə, burada yerdən müəyyən hündürlüyü var. Potensial enerjidə bildiyimiz kimi MGH-dır. Yerdən hündürlüyü varsa, o zaman 1 və 4 nöqtələrində deyə bilərik ki, potensial enerji ən böyükdür. 1 və 4 yox, burada 4-ü burada yazıb, burada tutalım ki, 5 nöqtəsi var idi. 1 və 5-də potensial enerji ən böyükdür. Amma 3-də yerdən hündürlük az olduğu üçün potensial enerji də azdır, yəni ən kiçikdir. Rəqs edən maddi nöqtənin kinetik enerjisi hansı nöqtədə 0-a bərabərdir? Kinetik enerji mv kvadratı bölünsün 2 düsturuyla müəyyən edilir. Mv kvadratı bölünsün 2-nin 0-a bərabər olması lazımdır. O zaman sürət də 0 olmalıdır. Sürətin 0 olduğu nöqtə buradakı 1 nöqtəsidir. Çünki rəqqas gələndə burada 1 nöqtəsində dayanıb, təkrardan geri əvvəlki vəziyyətinə qayıtmağa çalışacaq. Yəni buradakı sürəti 0 olacaq. Sürət 0-dırsa kinetik enerji də 0-dır deyə bilərik. Riyazi rəqqas harmonik rəqs edir. Rəqqas tarazlıq vəziyyətini keçən an onun deməli 3 nöqtəsindən tarazlıq vəziyyəti də tutalım ki, 3 nöqtəsi buradan sürəti ən böyük olur. Yəni ən böyük sürətlə keçir. Ən böyük sürətlə keçirsə kinetik enerjisi də ən böyük olur. Kinetik enerji və impulsla ən böyük olmalı. Potensial enerji kinetik enerjinin qiymətinə bərabərdir deyir. Potensial enerji minimum qiymət alır. Bəli. Çünki 3 nöqtəsində kinetik enerji maksimumdur. Kinetik enerji maksimum olan yerdə potensial enerji minimum olmalıdır. Rəqs edən maddi nöqtənin potensial enerjisi hansı nöqtədə ən böyükdür? Potensial enerjinin ən böyük olduğu nöqtə buradakı 4 nöqtəsidir. Kənar nöqtələrdə potensial enerji ən böyükdür. Tarazlıq vəziyyətini keçən anda isə kinetik enerjisi ən böyükdür deyə bilərik. Şəkildə təsvir edilmiş F hansı qüvvədir? Bu, ipin üzərində göstərildiyi üçün həmən buradakı F qüvvəsi ipin gərilmə qüvvəsidir, yəni Y variantıdır. Riyazi rəqqasın rəqslərinin sayının zamandan asılı qrafiki verilmişdir. Hansı nöqtələrə uyğun rəqs tezlikləri üçün hansı münasibət doğrudur deyir. Nü bərabərdir, N bölünsün, T-dir. Düzdürmə? İndi burada görürük ki, N artdıqca T də artır. Yəni bu da artır, bu da artır. O zaman buradakı nü sabit olmalıdır. Çünki kəsrin sürəti də, məxrəci də artırsa, tezlik sabitdir deyə bilərik. Yəni nü 1 bərabərdir, nü 2 bərabərdir, nü 3 bərabərdir, nü 4 olmalıdır. Period üçün isə T bərabərdir, T bölünsün, N yazırıq. Yenə burada da hər ikisinin artdığını görürəm. Bu da artırsa, bu da artırsa, o zaman period sabit qalmalıdır. Yəni T1 bərabərdir, T2 bərabərdir, T3 bərabərdir, T4 olmalıdır. Davam edirik 32 ilə. Riyazi rəqqasın asılma nöqtəsi şaqulu yuxarı yönəlmiş A bərabərdir 3G təcili ilə hərəkət etməyə başlayarsa, onun rəqs tezliyinin necə dəyişəcəyini soruşur. Normalda rəqs tezliyi nü bərabərdir 1 bölünsün 2P kök altında J bölünsün L ifadəsi ilə müəyyən olunur. Lakin A bərabərdir 3G təcili ilə yuxarı hərəkət edirsə, o zaman nü bərabərdir 1 bölünsün 2P kök altında J üstə gəlinsin A bölünsün L yaza bilərəm. Bərabərdir 1 bölünsün 2P kök altında J üstə gəlinsin A-nın yerinə yazacağım 3G. J-nin üzərinə 3G gələcəm 4G olacaq bölünsün L yazacağım. Bərabərdir. 4-dən isə kök 2 çıxacaq. Yəni, bu kökün xaricinə 2 çıxacaq. O zaman buradakı nü 2 dəfə artmış olacaq. Yəni, 2 nü olacaq. Və sualımızın cavabı D variantı olacaq deyə bilərik. Davam edirik 33-cü sualla. Riyazi rəqqasın periodu 4 saniyədir. Hansı məcbur edici qüvvənin təsiri ilə rezonans baş verər? Omeqanı hesablayıram. Omeqa bərabərdir 2π bölünsün T. Bərabərdir. 2π bölünsün, t-nin qiyməti, periodun qiyməti 4-dürsə, o zaman 2 ilə 4 gedər, geriyə qalar 0.5π. Yəni, omeqanın qiyməti 0.5π-yə bərabər olmalıdır. O zaman burada sualımızın cavabı C variantı olacaqdır. Yəni, deyirik ki, rəqslərin periodu məcbur edici qüvvənin, belə deyək ki, rəqslərin perioduna bərabər olarsa, o zaman bu zaman rezonans hadisəsi baş verər. Davam edirik 37-ci suala. Hansı qrafik riyazi rəqqasın təcilinin maksimal qiymətinin rəqs periodundan asılılığını ifadə edir? Yazıram AM bərabərdir XM vurulsun omeqanın kvadratı. Bərabərdir XM-i yazıram.
Omega'nın yerine ne yazaq? Omega'nın yerine yaza bilərik 2 pi bölünsün t. İndi burada kvadratı olduğu üçün olacaqdır 4 pi kvadratı bölünsün t kvadratı. Buradan görə bilərik ki biz təcilin amplitud qiyməti period ilə tərs mütənasibdir. Period məxrəcdədir. Məxrəcdə isə tərs bir asılılıq deyə bilərik. Tərs mütənasib asılılıq qrafikdə burada y variantında verilmişdir. Riyazi rəqqasın təcilinin maksimal qiymətinin rəqsin tezliyindən asılılıq qrafiki hansıdır? AM bərabərdir XM vurulsun omeqanın kvadratı. Buradan AM bərabərdir. XM'i yazdım burada. Omega isə 2 pi nüdür. Kvadratı da olacaq. 4 pi kvadratı nünün kvadratı. Və buradan görərik ki, təcilin maksimal qiyməti tezliyin kvadratı ilə asılıdır və sualın cavabı B variantıdır deyə bilərik. Riyazi rəqqasın periodu asılma nöqtəsinin yer səthindən olan hündürlüyündən necə asılıdır deyə bizdən soruşur. Yazıram. Riyazi rəqqasın periodu üçün t bərabərdir 2 pi kök altında l bölünsün j. Bərabərdir. Davam edirik. 2 pi vurulsun kök altında l bölünsün. J-nin yerinə belə bir şey yaza bilərəm. J bərabərdir. Jm bölünsün r üstə gəlinsin h-ın mötərizə kvadratı olduğunu bilirik. O zaman j-nin yerinə yazacağım jm bölünsün olduğu üçün qalxır kəsrin sürətinə r üstə gəlinsin h-ın mötərizədə kvadratı. İndi bunu kökdən çıxarda da bilərik, çıxartmayada da bilərik. Bizə əsas məsələ deyir ki, hündürlük artırsa bu necə dəyişir? Bax, hündürlük artarsa bu kəsrin sürəti olduğu üçün nəticədə period da artmalıdır. Yəni hündürlük artdıqca period da artır. Nəticədə sualımızın cavabı Y variantı olmuş olur. Davam edirik 37-ci sualla. Riyazi rəqqasın rəqs tezliyi yer səthindən olan hündürlükdən necə asılıdır? Bax, periodun artdığını demişdik. Period əgər artırsa, nü bərabərdir 1 bölünsün T düsturuna görə. Period artan zaman tezlik azalır. Yəni, hündürlüyün artması ilə azalır və sualımızın cavabı D variantı olur. Cisim A və B nöqtələri arasında rəqsi hərəkət edir. Hansı fiziki kəmiyyətin qiyməti A və B nöqtələrində sıfıra bərabər olur? A və B nöqtələrində riyazi rəqqas dayanır. Dayandığı nöqtələrdə sürət sıfıra bərabər olur. Yəni A və B nöqtələrində rəqqasın sürəti sıfıra bərabərdir. Rəqqasın demək də cismin sürəti sıfıra bərabərdir. Nəticədə sualımızın cavabı A variantıdır. A və B nöqtələrində deyir ki, sıfıra bərabər olur. Dedik ki, sürət sıfırdır. Sürət sıfırdırsa P bərabərdir MV düsturuna görə impuls da sıfırdır. YK bərabərdir MV kvadratı bölünsün 2 düsturuna görə kinetik enerji də sıfırdır. Yəni A variantıdır sualın cavabı. 40-da. Riyazi rəqqasın sərbəst rəqsləri zamanı rəqs edən maddi nöqtənin impulsu maksimum olan anda hansı kəmiyyət sıfıra bərabərdir? Bu hissədə impuls belə deyim ki, maksimumdur, çünki sürət maksimumdur. Sürət maksimum olan yerdə də təcil sıfır olmalıdır. Riyazi rəqqasın sərbəst rəqsləri zamanı rəqs edən nöqtənin sürəti maksimum olan anda hansı kəmiyyət sıfıra bərabərdir? Sürət maksimum olan yerdə təcil sıfıra bərabər olmalıdır. Bunu yadınızdan çıxartmayın. Riyazi rəqqas 1 və 3 kənar nöqtələri ətrafında rəqs edir. Hansı vəziyyətdə və yaxud vəziyyətlərdə yükün kinetik enerjisi sıfıra bərabərdir? Kinetik enerjinin sıfıra bərabər olması üçün sürət sıfıra bərabər olmalıdır. 1 və 3 nöqtələrində cisim dayanacağı üçün 1 və 3 nöqtələrində sürət sıfırdır. Nəticədə kinetik enerji də sıfırdır. Riyazi rəqqas 1 və 3 kənar vəziyyətləri ətrafında rəqs edir. Hansı vəziyyətdə və yaxud vəziyyətlərdə yükün impulsu ən böyükdür? İmpulsun böyük olması üçün MV düsturundan sürətin də böyük olması lazımdır. Sürətin ən böyük olduğu nöqtə 2 nöqtəsidir. Yəni 2 nöqtəsində sürət ən böyükdür. Sürət ən böyük olduğu üçün impuls da ən böyükdür deyə bilərik. 44-də. Riyazi rəqqasın rəqs tezlikləri arasında hansı münasibət doğrudur? Nü bərabərdir 1 bölünsün 2 pi kök altında j bölünsün l. Buradan görürəm ki, tezlik uzunluğun kökü ilə tərs mütənasibdir. Yəni tərs bir asılılıq təşkil edir. O zaman uzunluq harada böyükdürsə, tezlik orada kiçik olacaq. Baxın, uzunluqlar 1-də və 3-də böyükdür. O zaman 1-də və 3-də tezliklər kiçikdir. Amma 2-nin uzunluğu daha qısadır. O zaman 2-nin tezliyi ən böyükdür. 2-nin tezliyi ən böyükdür. 1 ilə 3-ün tezliyi isə bir-birinə bərabərdir deyə bilərəm. Çünki uzunluqları bərabərdir. O zaman sualımızın cavabı D variantı olacaqdır. Riyazi rəqqasın rəqs periodları arasında hansı münasibət doğrudur? T bərabərdir 2 pi kök altında L bölünsün J. Buradan görürəm ki, period uzunluğun kökü ilə mütənasibdir. Yəni uzunluq harada böyükdürsə, period orada böyükdür. Ən böyük uzunluq buradadır. O zaman ən böyük period buradadır. 2-də, yəni.
Bunlar isə bir-birinə bərabərdir. O zaman 1 ilə 3-ün də periodları bir-birinə bərabərdir deyə bilərik. T2 böyükdür, T1 bərabərdir. T3, yəni A variantı olur. Sualın cavabı. Riyazi rəqqas 1 və 3 kənar vəziyyətləri ətrafında rəqs edir. Hansı vəziyyətdə və yaxud vəziyyətlərdə yükün sürəti 0-dır? 1 və 3 nöqtələrində rəqqas dayanacaq. Dayandığı üçün də yükün sürəti 0-a bərabər olacaqdır. Riyazi rəqqas 1 və 3 kənar vəziyyətləri ətrafında rəqs edir. Yükün impulsu 0-dır. İmpulsun 0 olması üçün sürətin 0 olması lazımdır. Sürətin 0 olduğu nöqtələrdə 1 və 3 nöqtələridir. Riyazi rəqqasın kütləsini 9 dəfə artırdıqda rəqs periodu necə dəyişər? T bərabərdir 2pi kök altında L bölünsün J. Həmən bu düsturdan görürük ki, riyazi rəqqasın periodu onun kütləsindən, cismin kütləsindən asılı deyil. Yəni kütləni artırsan da, azaltsan da period dəyişməz. Riyazi rəqqasın uzunluğu 9 dəfə artdıqda rəqs periodu necə dəyişər? T bərabərdir 2pi kök altında L bölünsün J düsturuna görə. Uzunluğu əgər 9 dəfə artırırsansa, bura 9-un kökü, yəni 3 dəfə artmalıdır. 3 dəfə artar və sualın cavabı A variantı olar. Liftin tavanından asılmış riyazi və yaylı rəqqasların rəqs periodları uyğun olaraq T1 və T2-dir. Lift yuxarı yönəlmiş A təcili ilə hərəkət edərsə, rəqqasların periodlarının necə dəyişəcəyini soruşur. Birincisi riyazi rəqqasdır. Riyazi rəqqasın periodu T1 bərabərdir. 2pi kök altında L bölünsün J düsturu ilə müəyyən olunur. A təcili ilə yuxarı qalxırsa J üstə gəlinsin. A yaza bilərik. İndi burada məxrəcə A gəldiyi üçün, yəni məxrəc artdığı üçün T1 azalacaq. Bu isə yaylı rəqqasdır. Yaylı rəqqasın rəqs periodu isə 2pi kök altında K bölünsün, yox, M bölünsün K düsturu ilə müəyyən olunur. Buradan görürəm ki, təcil yoxdur. Təcil yoxdursa, o zaman bu riyazi, daha doğrusu yaylı rəqqasın periodu təcildən asılı deyil. Uzun sözün qısası bu azalar, ikincisi isə dəyişməz və sualımızın cavabı A variantı olmuş olar. 51 ilə davam edirik. Riyazi rəqqasın rəqs periodu 1 saniyədir. Rəqqasın uzunluğunu 36% qısaltdıqda onun rəqs periodu nə qədər olar? T bərabərdir 2pi kök altında L bölünsün J. Uzunluğun 36% qısalması, yəni 36% qısalma. Bura əgər 36% qısalırsa, o zaman belə deyək. Məsələn, tutalım ki, L uzunluq, məsələn, 100 idi. Deyim ki, 36% qısaldı. 36% qısaldısa necə oldu? 64 oldu. Yəni, bura əgər 100 idisə, 100-dən kök çıxırdı. Məsələn, kök altında olduğu üçün 100-dən kök çıxırdı 10. İndi deyək ki, 36% qısaldı, 64 oldu. İndi kökdən neçə çıxacaq? 8 çıxacaq. Yəni, belə deyim ki, 1 idisə 0,8 olacaq. Yəni, sualımızın cavabı B variantı olacaqdır. Hansı qrafik riyazi rəqqasın sərbəst rəqslərinin tezliyinin yer səthindən olan hündürlüyündən asılılıq qrafikinə uyğundur? Nü bərabərdir 1 bölünsün 2pi, kök altında J bölünsün L. Bərabərdir 1 bölünsün 2pi-ni yazıram. J-nin yerinə də yazıram JM bölünsün R üstə gəlinsin H-ın mötərizə kvadratı. Burada da bir dənə L-in olduğunu görürəm. Bu L-i də yazıram burada. İndi buradan görürəm ki, tezlik hündürlüklə tərs asılıdır. Məxrəcdədirsə kvadratdır, kökdür, nədir? Bu bizi əlaqələndirməz. Məxrəcdədirsə tərs bir asılılıqdır. Və tərs asılılıq dediyimiz də burada müsbət işarəsi olduğuna görə bax, müəyyən bir qiymətdən başlayıb sanki tərs asılılıq olacaq, yəni azalacaq və sualımızın cavabı C variantı olacaqdır. Riyazi rəqqasın rəqs periodunun yer səthindən olan hündürlükdən asılılıq qrafiki hansıdır? T bərabərdir 2pi kök altında L bölünsün J. Bərabərdir 2pi kök altında L bölünsün J-nin yerinə yazıram JM. Bölünsün olduğu üçün qalxır yuxarı R üstə gəlinsin H-ın mötərizə kvadratı. Bərabərdir. İndi kök altında kvadrat olduğu üçün bu kök altından çıxacaq. Yəni belə bir şey qalacaq. 2pi kök altında L bölünsün JM. Və burada da bir dənə olacaq. Kök altından çıxdı. R üstə gəlinsin H. O zaman buradan görürəm ki, T-nin H-dan asılılığı xətti bir asılılıqdır. Yəni H artdıqca T də artacaq. Və nəticədə sualımızın cavabı A variantı olacaqdır. Riyazi rəqqas sərbəst rəqsləridir. Rəqqasın tarazlıq vəziyyətindən kənara doğru hərəkəti necə hərəkətdir? Tarazlıq vəziyyətindən kənara doğru hərəkəti. Baxın, tarazlıq vəziyyəti bura olsun, kənar vəziyyəti də bura olsun. Kənara doğru getdikcə demişdik ki, sürəti getdikcə azalır. Çünki burada dayanmalıdır. O zaman yavaşayan hərəkət edir. Bəs necə yavaşayan? Azalan təcili artar mı, azalar mı? Təcili təbii ki artar.
Çünkü demiştik x, v, a. Eğer x artırsa o zaman a da artır. Yani x dediğimiz uzaklıkta bak getgide uzaklaşır. Uzaklık artırsa tecil de artar. Demek ki artan tecille hareket edilir ama sürati azalır. Yani artan tecille yavaşlayan hareket etmiş olur. Riyazi rəqqas serbest rəqslər edir. Rəqqasın tarazlık vəziyyətinə doğru hərəkəti. Tarazlık vəziyyətinə doğru gəldikcə isə, yəni buradan bura doğru gəldikcə sürəti artır. Sürət əgər artırsa təcil azalır. Yəni azalan təcillə yeyinləşən hərəkət edir və sualın cavabı Y variantı olmuş olur. 56-cı sualda. Birinci riyazi rəqqasın periodu T1, ikinci riyazi rəqqasın periodu isə T2'dir. Uzunluğu birinci və ikinci riyazi rəqqasların uzunluqları fərqinə bərabər olan rəqqasın periodu hansı ifadə ilə təyin olunur? Yazıram T1 bərabərdir 2 pi kök altında L1 bölünsün J. T2 bərabərdir 2 pi kök altında L2 bölünsün J. Biz buradan L1'i tapsaq ve L2'ni tapsaq. Kvadratı yüksəltsək, hər tərəfə baxın kvadratı yüksəldirəm. O zaman olur T1'in kvadratı bərabərdir 4 pi kvadratı. Burada da kök olduğu için kvadrata yüksəldən de kök gelir. Qalır L1 bölünsün J. Mən buradan L1'i tapmaq istəsəm, L1 bərabərdir nəyə? 4 pi kvadratını yazaram məxrəcdə. Bu T1 kvadratı ilə J-də çarpaz vurulur. O zaman T1'in kvadratı vurulsun J-ni də yazaram burada. Baxın, bu L1'dir. L1. L2'ni de eyni qaydada tapsam, L2 de beraberdir. T2'nin kvadratı vurulsun J bölünsün 4 pi kvadratı olmuş olar. Buradan artıq biz uzunluqları fərqinə bərabər olan zaman periodu hesabla bilərik. Yəni yaza bilərik T bərabərdir 2 pi kök altında L1 çıxılsın L2 bölünsün J yaza bilərəm. Çünki uzunluqları fərqinə deyir. Uzunluğu birinci və ikinci riyazi rəqəsinin uzunluqları fərqinə bərabər olan. Bərabərdir. Yenə də davam edirik. Yenə də davam edirik. 2 pi'ni yazırıq burada. L1'in yerine bunu yazacağım. T1 kvadratı J bölünsün 4 pi kvadratı. L2'nin yerine de yazacağım bunu. T2 kvadratı. J bölünsün 4 pi kvadratı. Məxrəcdə bu J'nin olduğunu unutmayaq. O zaman J'ni burada yazmalıyam. Burada yazmalıyam. İndi buradaki J ile buradaki J getdi. Buradaki J ile buradaki J de getdi. İndi ne kaldı geriye? Bax, 4 pi kvadratı burada da var, burada da var. O zaman o 4 pi kvadratını kökten çıxarda bilərəm. 4 pi kvadratı kökten çıxsa onlar 2. 2 pi'ni əvvəldə yazıram. Bu başdakı 2 pi'dir. Sonra buradaki 4 pi kvadratını kökten çıxartdım. 1 bölünsün 2 pi oldu. Niye öyle oldu ay müəllim? Çünki bax, 1 bölünsün 4 pi kvadratı değil mi? Kökten çıxdı 1 bölünsün 2 pi oldu. Kök altını yazıram indi. Burada T1 kvadratı. Burada da kvadrat olmalıdır. T1'in kvadratı çıxılsın. T2'nin kvadratı da burada kalmalıdır. Nəticədə bunlar da getdi. Geriyə nə qaldı? T1'in kvadratı çıxılsın. T2'nin kvadratı. O zaman sualımızın cevabı Y variantı olmuş oldu. Riyazi rəqqası yer səthindən yerin radiusuna bərabər hündürlüyə qaldırdıqda onun periodu necə dəyişər? Periodu necə dəyişər? Bunu bilmək üçün periodun düsturunu yazmaq lazımdır. T bərabərdir 2 pi kök altında L bölünsün J. Kök altında L bölünsün J. Davam edirəm. Bərabərdir. 2 pi'ni yazdım. L'i yazdım yuxarıda. J'nin yerine de yazıram. Jm bölünsün. R üstə gəlin sınaşın. Bölünsün olduğu için qalxır yuxarı. R üstə gəlin sınaşın kvadratı. Odan kökten çıxır. Qalır R üstə gəlin sin H. Deməli, yer səthinə bərabər hündürlüyə qaldırdıqda. O zaman H'ın yerine R yazdıqda. R üstə gəlin sin R. O da 2 R olar. Nəticədə 2 dəfə artmış olar və sualımızın cavabı C variantıdır deyə bilərik. İpdən asılmış cisim A nöqtəsi ətrafında harmonik rəqs edir. Trayektoriyanın AB hissəsində cisim necə hərəkət edər? A'dan B'ye doğru getdikdə yavaşlanır. Getdikdə çünki burada da B nöqtəsində dayanmalıdır. O zaman yavaşlayan hərəkət edir. Amma təcil artmalıdır. Sürət azalırsa təcil artır. Artan təcillə yavaşlayan hərəkət edir və sualın cavabı A variantı olur. 59'da isə bunun tərsidir. Burada azalan təcillə yeyinləşən hərəkət etməlidir. Riyazi rəqqasın tezliyinin sapın uzunluğundan, qravitasiya sahəsinin intensivliyindən və rəqsin amplitudundan asılı qrafikləri hansı doğrudur deyir bizə. Nü bərabərdir 1 bölünsün 2 pi kök altında J bölünsün L. Buradan görürəm ki, tezlik uzunluğun uzunluqla tərs mütənasib asılıdır. Yəni burada 2 doğrudur.
Sonra serbest düşme tercihinin köküyle mütenasiptir. Yani bu 4'tür. Amplitud'dan ise asılı değil. Bu da 6'dır. O zaman sualımızın cevabı 2, 4, 6 olmalıdır. Ve devam edirik 61. sualla. Harmonik reaksiyonun riyazi rəqqası için hansı mülahizeler doğrudur? Yer səthindən olan hündürlük arttıqca. Deməli, T bərabərdir 2 pi kök altında L bölünsün J. Bərabərdir, bərabərdir. 2 pi kök altında L bölünsün. J'nin yerine yazıram. Jm bölünsün R üstü gəlinsin aşı kvadratı. Bölünsün olduğu için kalkır yuxarı R üstü gəlinsin aşı kvadratı. İndi. Yer səthindən olan hündürlük artdıqca, hündürlük artırsa, yəni kəsrin sürəti artırsa, kəsrin qiyməti artmalıdır. O zaman period artmalıdır. Tezlik isə nü bərabərdir 1 bölünsün t olduğuna görə azalmalıdır. Yəni periodu artar, tezliyi azalar. O zaman burada 1, 5 olar sualımızın cavabı. Harmonik rəqs edən yaylı və riyazi rəqqaslar göstərilmişdir. Rəqslərin periodu bərabər olarsa, yayın səhvliyini hesablayın. Yaylı rəqqasın periodu üçün t bərabərdir 2 pi kök altında M bölünsün K deyirik. Riyazi rəqqasın periodu üçün isə T bərabərdir 2 pi kök altında L bölünsün J deyirik. Əgər bunların periodlarının bərabər olduğunu deyirsə, o zaman bu hissələr də bir-birinə bərabər olmalıdır. 2 pi-lər zaten bərabərdir. O zaman kök altında M bölünsün K bərabərdir kök altında L bölünsün J olmalıdır. Nəticədə hər tərəfi kvadrata yüksəltsək, M bölünsün K bərabərdir, L bölünsün J deyə bilərik. Deyir ki, yayın sərtliyini hesablayın. O zaman yaza bilərəm, K bərabərdir. K və L vurulur. L-i yazdım burada, MJ-ni də yazdım yuxarıdan. Bərabərdir. Kütlənin qiyməti 200 qram, bu 0,2 kg deməkdir. M-in yerinə 0,2, J-nin yerinə də 10 yazanda bu olur 2. Uzunluğu da 20 sm verib. 20 sm verib. 20 santimetre demek de 0,2 metre demek. 2'ni de 0,2'ye böldük ve K'nın sertliğin kıymetini 10 tapmış olduk. Yani sualımızın cevabı 10 olmalıdır. Deyən olar ki, müəllim burada kütləni nəzərə aldıq 200 gramı. Ama buradaki kütləni nəzərə almadıq. Neye göre? Çünkü buradaki period için, bak, yaylı rəqqasın periodu için 2 pi kök altında M bölünsün K yazırıq. Yani burada kütlə nəzərə alınır. Ama buradaki kütlə 2 pi kök altında L bölünsün J olduğuna göre kütlə nəzərə alınmır. Yani burada bu 10 gramın bizim için heç bir təsiri yoxdur. Əsas təsir olan buradan, bu düsturdan yaylı rəqqasdan asılmış cismin kütləsi nəzərə alınır deyə bilərik. 53-də riyazi rəqqasın uzunluğunu hesablayın. Düsturun çıxarılışını bayaq göstərdim. Tekrardan göstərmirəm və buradan yazıram. M bölünsün K bərabərdir L bölünsün J. Nəticədə biz buradan uzunluğu tapmaq istəsək, L bərabərdir. K-nı aşağıda, MJ-ni də yuxarıda yaza bilərik. Buradan L bərabərdir. Kütlənin qiyməti 100 qram, 0,1 kg deməkdir. Sərbəst düşmə tərcinin qiyməti 10. Sərtliyin qiyməti isə 5. 0,1-i 10-a vurdum. 1 oldu. 1-i 5-ə böldüm. 0,2 metr aldım. Deyir ki, cavabı santimetrlə ifadə edin. 0,2 metr demək də 20 santimetr deməkdir. Yəni, sualımızın cavabı 20 santimetr olacaqdır. Beləliklə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.